Züleyha perişan, Yusif qəfəsdə, Yunisim didərkin, Qasımım xəstə. Çaldıran düzündə, müxəmməs üstə, Hey coşub, sel kimi çağlayan sazım. Dədə Qurbaniyə, sən oldun həyan, Sirrini aləmə tez etdin əyan, Gəncəyə durnayla salam yollayan, Pərini yolundan saxlayan sazım. Gör kimə nə düşdü yaralı dilqəm, Gülgəzə göz yaşı, qulabbasa qəm, Girəndə arıya pullu məhərrəm, Yazıq ələsgər təki ağlayan sazım. Verdin Firəddinə geniş bir ürək, Əkbərə, İmrana min arzu dilək. Məftun əziz kimi, sarı aşıq tək, Sınıq könülləri dağlayan sazım.